9-cu fəsil. Öz səhflərinizi etiraf edin. Psixoanalitik Uinikot belə bir dərin mənalı müşahidəsini qeyd almışdı. Yaxşı və pis analar arasındakı fərq səhv etməməsində deyil, onların bu səhflərlə nə etməsindədir. Mən bir xanımın pasiyentlə işləyirdim və o öz əvvəlki terapevtinin xidmətlərindən çox əhəmiyyətsiz görünə bilən bir səbəb üzündən imtina etmişdi. Onların 3-cü görüşündə xanım hıçqırtılarla ağlamağa başlamışdı qağıd salfetka qutusuna sarı əli uzanmış və qutu boş çıxmışdır. Cerapevt boş yerə öz otağında salfet və ya burun dəsmalı axtarışına çıxmış və axırda çaresizlikdən koridora çıxmış, tualetdən tualet kağızı götürərək geri dönmüşdür. Növbəti seansda qadın psixoloqun bu insidentdən utandığı barədə fikir söyləmiş, amma o inadla öz utanmasını inkar etmişdir. Xanım isə daha da israr etdikcə o da suala-sualla cavab verirdi ki, pasiyent niyə onun cavabından şübhə duymaqla israrlarla davam edir. Axırda xanım belə bir nəticəyə gəlir ki, terapevt onunla səmimi münasibət yaratmır və ona müştərək olaraq qarşıda dayanan bu uzun işdə etibar edə bilməyəcəyinə qərar verir. Səhfin etiraf edilməsi nümunəsi. Bir çox itkilər yaşamış və əri beyin xərçəngindən ölüm yatağında olan pasiyent xanım Bir dəfə məndən soruşdu ki, "Heç seanslar arasında mən onun haqqında düşünürəmmi?" Mən cavab verdim. "Mən sizin vəziyyətiniz barədə tez-tez düşünürəm." Sərh cavab. Mənim sözlərim onu qəzəbləndirdi. "Siz bunu necə deyə bilərsiniz?" o dedi. "Siz mənə kömək etməyə borclu olan insan, siz mənim ən gizli hisslərimi bölüşməyimi məndən istəyən bir insansınız. Bu sözləriniz isə mənim qorxularımı ancaq artırdı ki, mənim öz mənim yoxdur. Hər kəs mənim vəziyyətimi fikirləşir." Amma bu zaman heç kim mənim haqqımda fikirləşmir. Ondan sonra o əlavə etdi ki, təkcə onun özünün məni yoxdur. Mən də bizim görüşlərimizə öz mənimi daxil etməkdən çəkinirəm. Mən növbəti həftə ərzində onun sözləri barəsində düşündüm və onun tamamilə haqlı olduğuna qərar verdim. Növbəti seansın əvvəlində öz səhvimə etiraf etdim və ondan xahiş etdim ki, bu məsələdə öz ölü zonalarımı tapmaqda və anlamaqda mənə kömək olsun. Uzun illər bundan əvvəl Şándor Ferenczi adlı istedadlı psixiatrun məqaləsini oxumuşdum. Məqalədə o pasiyentə necə müraciət etdiyindən yazırdı. Ola bilsin, siz mənə mənim bəzi ölü zonalarımı müəyyən etməkdə kömək edəcəksiniz. Bu mənim ağlımda özünə yer eləmiş həmin vacib ifadələrdən biridir və klinik işimdə onlardan tez-tez istifadə edirəm. Biz birlikdə mənim onun əzablarının dərinliyi qarşısında olan qarışıq fikirlərimi və onun ümidlərini artıracaq çıxış yolu fiziki əlaqədən başqa istənilən çıxışı tapmaq kimi güclü arzularımı nəzərdən keçirdik. Mən ehtimal etdim ki, deyəsən son seanslar ərzində ondan uzaqlaşmışam, çünki nə vaxtsa ona verə biləcəyim böyük yüngüllük haqqında sözlərimi tuta bilməyəcəyimdən narahat idim. Mən əmin idim ki, məhz bu kontekstdə mən onun vəziyyətinə dolayısı ilə müraciət edirdim. Daha yaxşı olardı ki, mən ona dəstək olmaq üçün ehtiraslı istəyimdən və indən sonra nə etmək barədə olan çaşqınlığımın ətrafından bəhs edə biləydim. Əgər siz səhv edirsinizsə, bunu etiraf edin. Aradan çıxmaq üçün istənilən cəhd axırda sizin özünüzə ziyan vuracaq. Pasient onsuz da qeyri-səmimi olduğunuzu hiss edəcək və buna görə onun terapiyası ziyan çəkəcək. Bundan başqa səhvin açıq etirafı pasient üçün yaxşı nümunədir və onların sizin üçün əhəmiyyətli olduğunun daha bir təsdiqidir. 10-cu fəsil. Hər bir pasiyent üçün yeni terapiya yaradın. Müasir psixiatrik tədqiqatda bir təəccüblü paradoks mövcuddur. Tədqiqatçılar arasında psixiatrik müalicənin bir formasının digəri ilə müqayisə edilməsinin haqlı zərurəti olduğuna görə, onlar standartlaşdırılmış terapiyanı təklif etməlidirlər. Yəni bütün obyektlər üçün unifikasiya edilmiş vahid layihə qismində və gələcəkdə başqa mütəxəssislər tərəfindən tətbiq edilə biləcək formada. Başqa sözlərlə, farmakoloji yeniliyin nəticələrindən öyrənilməsi zamanı tətbiq edilən standartlar burada da tətbiq edilir. Bütün obyektlər eyni tezliklə preparatın təsirini sınaqdan keçirirlər və elə həmin bu preparat da gələcək patientlər üçün əl çatan olacaq. Bütün bunlara baxmayaraq, terapiyanın standartlaşdırılması cəhdləri onun gerçəkliyini və effektivliyini azaldır. Əgər bu problemi bir çox psixoterapevtik tədqiqatların təcrübəsiz terapevtlər və ya terapevt praktikantlar tərəfindən aparıldığı faktı ilə də uyğunlaşdırsaq, onda tədqiqatın ən yaxşı halda gerçəkliliklə tamamilə əhəmiyyətsiz dərəcədə əlaqədar olduğunu anlamaq çətin deyil. Təcrübəli terapevtin qarşısında duran vəzifələrə nəzər salsaq, Onlar pasiyentlə səmimi, rahat və hörmətə əsaslanan münasibətlər yaratmağa borcludurlar. Onlar pasiyentləri hər seansı Melanie Klein-in ifadə etdiyi kimi israr nöqtəsindən başlamağa və onların ən vacib problemlərini dərindən təhlil etməyə vadar edirlər. Bunlar hansı problemlərdir? Məsələn, terapevtə qarşı olan bəzi hisslər və ya əvvəlki seansın nəticəsində yaranan problemlər, yaxud seansdan əvvəlki gecə görülmüş yuxulardan qaynaqlanan problemlər. Mənim dərin inancıma görə terapiya spontan, qarşılıqlı münasibətlər, dinamik və daimi inkişafda olmalı. Bunlardan başqa prosesin davamının öyrənilməsi üçün qavramanın növbəliliyi tələb olunur. Elə öz mahiyyətinə görə terapiya ixtiyarlı olmalı və həmişə təxmin edilməyən istiqamətlərə axmalıdır. Əgər terapiya prosesi təcrübəsiz və yetərli səviyyədə hazırlıq keçməmiş terapevtlərə unifikasiya olunmuş, terapiyə keçirməyə imkan verən formularla çərçivələnərsə, Proses şəkilsiz dərəcədə əyilir, formasızlaşır və təhrif edilir. İdarə olunan qayğının nəticəsi ilə protokollaşdırılmış terapiyaya iyrənc ümid hissidir. Burada terapevtdən əvvəlcədən yazılmış qaydalara, mövcud proqramlarına və tapşırıqlara riayət etmək və hər biri bütün həftələr boyu təkrarlanmaqla gözlənilməsi tələb edilir. Jung özünün avtobioqrafiyasında hər bir pasiyentin daxili dünyasının və dilinin unikallığı haqqında öz anlayışını açıqlayıb Yəqin ki, mən biraz böyüdürəm, amma əminəm ki, indiki zamanda psixoterapiyanın yaşadığı böhran o dərəcədə ciddidir və terapevtin spontanlığı o dərəcədə təhlükə altındadır ki, radikal korrektə işlərinə ehtiyac duyulur. Biz daha müntəzəm irəliləməliyik. Terapevt hər bir pasiyent üçün terapiyanın yaradılması uğrunda mübarizə aparmalıdır. Terapevtlər pasiyentə çatdırmalıdırlar ki, onların birinci dərəcəli vəzifəsi birlikdə münasibət qurmaqdır. Dəbom münasibətləri öz özlüyündə dəyişilmə amili rolu oynayacaq. Bu bacarığı protokoldan istifadə etməklə, tez və intensiv kurs keçməklə öyrənmək olmaz. Hər şeydən əvvəl terapevt onu pasiyentin apardığı yerə getməyə hazır olmalı. Onunla etibarlı və təhlükəsiz münasibətlər qura bilməsi üçün lazım olan hər şeyi etməlidir. Mən terapiyanı hər bir pasiyentə uyğunlaşdırmağa, məhz onunla işləmək üçün ən yaxşı üsulu tapmağa çalışıram. Və mən ümumiyyətlə terapiya formasının müəyyən edilməsi prosesinə fon və ya prelyudiya kimi baxmıram. Onu işin özünün mahiyyəti kimi nəzərdən keçirirəm. Bu qeydlər həm də qısa terapiya kursu keçən patientlərə də aiddir. Amma hər cür növdə qeyri-məhdud terapiya müddətinə malik olan proseslərə şamil edilir. Mahiyyət etibarı ilə əvvəlcədən yazılmış hərəkətlər ardıcıllığından ibarət olan bütün texnikalardan uzaq qaçıram. Və məndən asılı olan hər şeyi edirəm ki, üstünlük verdiyim texnikalar qeyri-ixtiyari olaraq birbaşa klinik vəziyyətdən asılı olaraq qalınsın. Məna ilə gəlir ki, texnika terapevtin öz pasiyenti ilə unikal görüşündən qaynaqlandığında işi asanlaşdırır. Mən hər dəfə pasiyentləрыма müəyyən intervensiyaları təklif etdikdə, onlar onu növbəti seansda tətbiq etməyə çalışırlar və bu cəhd hər dəfə uğursuzluğa düşər olur. Beləliklə mən Kommentaryalarımı önləməyi öyrənmişəm. Bunu sizin növbəti seansınızda tətbiq etməyə cəhd etmək lazım deyil, amma mən bu vəziyyətdə belə edərdim. Əminəm ki, istənilən terapiya kiçik və böyük olması fərq etməz. Qeyri-ixtiyari olaraq yaranan cavab və metodlardan ibarətdir və onları əvvəlcədən proqrama daxil etmək mümkün deyil. Əlbəttə ki, texnika yeni terapevtik praktikaya başlayanla təcrübəli mütəxəssis olan terapevt üçün müxtəlif əhəmiyyətə malikdir. Piyanoda çalmağı öyrənmək üçün texnika lazımdır, amma sonunda musiqinin yaradılması üçün mənimsənilmiş texnikanı aşmaq lazımdır və özünün qeyri-ixtiyari hərəkətlərinə etibar edilməlidir. Məsələn, bir sıra ağrılı itkilər yaşamış xanım pasiyent öz seansında atasının ölümü haqqında xəbərdən dəhşətli çaresizliklə peyda oldu. Aranın bir neçə ay bundan əvvəl baş vermiş ölümündən dərin kədərdə olan qadın, valideynlərinin evinə cəridənəndə çox gənc yaşlarında ölmüş qardaşının qəbrinin yanında atasının qəbrini görə biləcəyini fikirləşədə bilməzdi. Digər tərəfdən isə atasının öldüyündə onun yanında ola bilmək üçün gələ bilməməsinə görə keçirdiyi vicdan əzabının da öhdəsindən gələ bilmirdi. Adətən o çox bacarıqlı və qətiyyətli qadın idi. Mənə və başqalarına onun üçün nəyisə həll etmək istəyinə görə tənqidə münasibət bəsləyirdi. Amma indi onun məndən olan, onu günah hissindən azad edə biləcək duyğu kimi nəyə isə ehtiyacı vardı. Mən bütün bunlara ona dəfn mərasimindən getməməyi məsləhət etməklə reaksiya verdim. Buna görə də növbəti seansımızın vaxtını dəqiq olaraq dəfnlə eyni vaxtda təyin etdim və onu tamamilə qadının atası haqqında olan xatirələrinə həsr etdim. İki ildən sonra terapiyanı bitirəndə o mənə həmin seansın nə qədər faydalı olduğundan danışdı. Digər pasiyentim olan xanım isə özünü həyatının gündəlik stresslərindən o qədər əzgin hiss edirdi ki, seans müddətində çətinliklə danışa bilirdi. Sadəcə olaraq özünü əlləri ilə tutur və hırda titrəyişlə əsirdi. Mən onu ümidlendirmək, dəstək olmaq və hər şeyin yaxşı olacağını demək arzusu hiss etdim. Mən elə buradaca onu qucaqlamaq fikrimdən imtina etdim. Çünki atalığı tərəfindən təcavüzə uğramışdı. Buna görə də mən xüsusi ilə diqqətli olmalı idim ki, bizim münasibətlərimizdəki təhlükəsizlik hissini qoruya bilim. Bunun əvəzinə mən impulsiv olaraq növbəti seansın onun üçün münasib vaxtda təyin edilməsini təklif etdim. O mənimlə görüşmək üçün adətən işdən icazə almalı olurdu. Bu dəfə isə mən səhər tez zəni işə başlamazdan əvvəl görüşməyi təklif etdim. Bu intervensiya mənim ümid etdiyim təsəllini vermədi, amma yenə də yetərincə məqsədə uyğun oldu. Terapiyanın fundamental prinsipini xatırlayın. Seans zamanı baş verən hər şey dəyirman üçündəndir. O hadisədə xanım pasiyent mənim təklifimdə təhlükə görərək ona şübhəylə yanaşdı. O əmin idi ki, əslində mən onunla görüşmək istəmirəm. Bizim müştərək seanslarımız mənim həftəmin ən pis hissəsidir və mən onun üçün ayrılan vaxtın zamanını Onun rahatlığı üçün deyil, öz rahatlığım üçün dəyişirəm. Bu, bizi onun özünə nifrət və özünə olan nifrətinin mənə proyeksiyaya etməsi mövzusu haqqında məhsuldar söhbətə gətirdi.